İdrakdan ayrılan hünərin sonu məğlubiyyətdir. Azərbaycanın böyük filosofu Asif Atayla 1996-cı ildə bir jurnalistin Asif Atayla olan söhbətini sizə təqdim edirəm. İranda baş verən hadisələr dünyanın diqqət mərkəzindədir. Müxtəlif prizmalardan öz təhlilini tapan bu proseslər Azərbaycan üçün daha önəmlidir. Niyə? Əvvəla ona görə ki, burada milyonlarla soydaşımız yaşayır. Həmin mahiyyətdən çıxış edərək, filosof, alim Asif Ataya bu hadisələrin bizi maraqlandıran tərəflərinə işıq salmasını xahiş edirik. Jurnalistin sualını verdik və bundan sonra Asif Atanın cavabı budur. Son hadisələri mən Güney Azərbaycan Milli Azadlıq Hərəkatının yenidən oyanması kimi qiymətləndirirəm. Mənim fikrimcə, Quzey Azərbaycan nəsimi idraki ilə, ruhaniyyatı ilə, mənəviyyatı ilə səciyyələnirsə və ümumən Azərbaycanın ruhani mahiyyətini ifadə eləyirsə, Güney Azərbaycan onun azadlıq sevərliyini, mütəşəkkilliyini, siyasi coşğunluğunu ifadə edir. Heç bir tərəf bir-birini inkar etmədən bu iki qüdrət birlikdə bizim mahiyyətimizin bütöv ifadəsidir. Bu, məsələnin mənəvi tərəfidir. Demək istəyirəm ki, Vahid Azərbaycan ideyası bütöv Azərbaycan ideyasıdır. Bu, çox zəruri bir ideyadır. İdrakla mübarizə ruhu birləşəndə xalq məğlub edilməz olur. Eyni zamanda Güney Azərbaycan probleminin ictimai siyasi tərəfi də var. Şərti olaraq bu ondan ibarətdir ki, Vahid Azərbaycan, Quzey və Güney Azərbaycan birliyi sayca, sənayecə, geosiyasi, nöqtəyi nəzərincə İri bir ölkə deməkdir. Heç kəs inkar eləməz ki, siyasi dünya həqiqət tanımır, mənfəət, fürsət tanıyır. Böyük dövlətin təcavüz marağına məruz qalır və qalacaqdır. Asif Ata burada böyük dövlət dırnaqarası verir. Böyük dövlət dedikdə, o ilk əvvəl hegemon dövlət anlayışını diqqətə çatdırmaq istəyir. Bu təcavüz açıq, zorakı və ya siyasi diplomatiya şəklində ola bilər. Az saylı xalqlar böyük dövlətlərin təzyiqi altında yaşayır və yaşamalıdır. Prinsipcə, bunun siyasi maskaları var. Heç kəs özünü təcavüzkar adlandırmır. Əməkdaşlıq adlanan inteqrasiyadan danışır. Zahirən dəhşət hiss olunmur. Ağır isə ondan ötürüdür ki, gözün görmədiyini görsün. Kiçik dövlətin iri ölkə olmaq imkanı varsa, o bu imkandan ikəlli yapışmalıdır. Qafqaz ölkələrinin heç birində olmayan belə bir imkan Azərbaycanda var. Biz 50 milyondan çox əhaliyə malik ölkəyə çevrilə bilərik. Bu iki amilin hər biri əhmiyyətlidir. Vahid Azərbaycan ideyası zəruri ideyadır. Əgər Vahid Azərbaycan ölkəsi mövcud olsaydı, Ermənistan öz murdar niyyətini içində yeyərdi. Onda belə bir vəhşilik aşkarlanmazdı. Yer gəlmişkən, Qarabağ problemi necə həll olunursa olunsun, erməni öz xülyasından əl çəkməyəcək. Məni həyəcanlandıran və maraqlandıran üç məsələdir. Sessirdəki Azərbaycan özündəki idrakı, hünəri yad bir quruma həsr elədi. Güney Azərbaycanda da səttərxanlar, xiyabanilər, pişəvərlər özündəki hünəri, qüdrəti obyektiv olaraq özgəyə, onu əzənə sərf elədi. Təkrar edirəm, məşrutəni səttərxan yaratdı,
məşrutə Səttərxanı məhv elədi. Yaramaz oldu. Faciəvi aqibət özünü özgəyə həsr eləməkdir. Özgənin xeyrinə çalışmaqdır. Özünə qarşı olan özgəni böyütməkdir. Bu yerdə mən istəyirəm atanın ümumiləşdirdiyi fikri bir də təkrar edim. Çünki bu, bugünkü söhbətimizin əsas məğzidir. Faciəvi aqibət özünü özgəyə həsr eləməkdir. Özgənin xeyrinə çalışmaqdır. Özünə qarşı olan özgəni böyütməkdir. Nə qədər davam edəcək bu aqibət? Tarixdə belə özgəçilik görünməyib. Güney Azərbaycan hadisələri vahid Azərbaycanın dünyada taliyi, aqibəti, yeri məsələsidir. Bax, bu nöqteyi nəzərindən son hadisələr, fikrimcə, o ruhaniyyat, Səttərxan ruhunun, xiyabani ruhunun, pişəvəri ruhunun oyanışıdır. Lakin, burada mənim öz qənaətim var. İstərdim ki, Güney Azərbaycandakılar bunu bilsin. Oyanış olmağı yaxşıdır. Tarixin ibrət dərsləri çox olub. Biz ondan az öyrənirik. Səttərxan səviyyəsində fitri qəhrəman müstəqil hərəkat yarada bilərdi. Ümum İran hərəkatından fərqli. Təəssüf, bu olmadı. Səttərxanlıq Ümum İran məşrutəçiliyinin kəsərli silahına çevrildi. Ümum İran hərəkatı bir il hakimiyyətdə oldu. Elə bildilər ki, təzə İran Azərbaycana istiqlal verəcək. Belə hallarda mümkündür ki, böyük hünər sahiblərini, biclik sahibləri uda bilsin. Həmzələrin Koroğlu üzərində qələbəsi yadınızdadırmı? İstərdim ki, həmin səhvlər təkrar olunmasın. Təkcə ona görə yox ki, Səttərxan həmişə olmur. Həm də ona görə ki, hər məğlubiyyətdən sonra xalq gücünün bir hissəsini itirir. Təbii ki, İranda mollaçılığa qarşı ümumiran hərəkatı yaranmalıdır. Lakin Azərbaycan həmin demokratik hərəkata qarşı çıxmamalı və ona qatılmamalıdır. Ümum İran hərəkatı ilə paralel Güney Azərbaycanda xüsusi müstəqil uluyurt hərəkatı başlanmalıdır. Əgər bu yarana bilsə, bizi sevindirəcək. Təzə oyanışı hazırlıqsız, az ömürlü qiyama həsr eləməyi düzgün saymıram. Bu enerjini tələsik paylamaq olmaz. Güney Azərbaycanda gələcək siyasi əməl, ruhani əməldən qidalanmalıdır. Oyanış sönməməli, ilk növbədə ruhani əmələ çevrilməlidir. Aydın öz xalqını siyasi əmələ yetirməlidir. Bu əməl ən azı ruhani imtina əməli deməkdir. Birincisi, mollaçılığa, qismətçiliyə, cənnətçiliyə, cəhənnəmçiliyə, o dünyaçılığa, itayətçiliyə qarşı ruhani əməl. Digəri, duyğu əməli, tərbiyə işi. Güney Azərbaycana ruhani müəllimlər gərək. Əgər bu olmasa, mollaçılıq şüarı duyğulardan çəkilməsə, onda qələbə gec-tez məğlubiyyətlə nəticələnəcək. Tariximiz pis mənada təkrar olunacaq. İkincisi, fars şovinizminə qarşı, farslaşmaya qarşı, milli özümlüyü inkar edən qadağaya qarşı, Azərbaycanın güya fars ölkəsi olmasına qarşı, az qala Quzey Azərbaycanı fars diyarına çevirmək eybəcərliyinə və anti-türk farsçılığa qarşı ruhani əməl. Bu təbii ki, çətindir. Güney Azərbaycan ziyalısı özünü hünər üstə kökləməlidir. Üçüncüsü, qərbçilik və ümum özgəçiliyə qarşı. İndiki İranda zahirən qərb təhlükəsi yoxdur. Amerika İranı özünə düşmən sayır. İran da Amerikanı şeytan. Məsələ bundadır. Ancaq qərb
İranın zəifləməsini istəyir. Ağa bilir ki, güclü ölkələrdə ağalıq etmək çətindir. Ağaya zəif ölkə lazımdır. Həm də Azərbaycanın öz məntiqi var. Böyük dünyanı hamiliyə qəbul edib ona sığınmamalıdır. Belə bir böyük səhvi Pişəvəri etdi. Sessiriyə bel bağladı. Sessiri sözünün üstündə durmadı və İranı parçalamadı. Jurnalist sual verir bu yerdə Asif Ataya. Kuzey Azərbaycanın güneydəki oyanışa münasibəti sizi qani edirmi? Kuzey Azərbaycan açıq qapı siyasəti yeridir. Bu siyasətin məqsədi bütün ölkələrin üzərinə qapımızı açmaqdır. O cümlədən İranın. İran bizim qonşumuzdur, tarixi əlaqələrimiz var və s. İranın Kuzey Azərbaycana qarşı siyasətində ağayanalıq, dərs demək, öyrətmək baş alıb gedir. Siyasətçi olmadığımdan bunları açıqlamaq fikrində deyiləm. Təbii ki, Güney Azərbaycan bunu görür öz azadlıq hərəkatında. Kuzey Azərbaycan siyasətinə bel bağlamır. Kuzey Azərbaycanda yurtçularla azadçıların birliyi gərəkdir. Bu fikri bir də təkrar edirəm, çünki söhbətimizdə əsas nöqtədir. Kuzey Azərbaycanda yurtçularla azadçıların birliyi gərəkdir. Bu birlikdə yalan olmayacaq, ləyaqət olacaq, vicdan olacaq. Bu isə əsr birliyin rəhnidir. Ona görə də bütün çətinliklərə baxmayaraq, vahid Azərbaycan birliyi mümkündür. İnam, idrak, mənəviyyat və iradə səviyyəsində. Hünərin say azlığı əlaməti yoxdur. Heç bir ölkədə ocaq yoxdur. Məhz bizdə olduğuna görə, vahid Azərbaycanın ruhani birlik səviyyəsini yaratmaq mümkündür. Jurnalist Asif Atiyaya müraciət edir. Yaxın zamanda vahid Azərbaycan idealının gerçəkləşməsinə inanırsınızmı? Ata cavab verir. Son nəticədə ya Azərbaycan formal bir ölkəyə çevriləcək, müstəqil, şuar səviyyəsində dövlət olacaq, ya da vahid Azərbaycan yaranacaq. Üçüncü yol yoxdur. Bu, elə bir məsələdir ki, ondan yan keçmək mümkün deyil. Biz gec-tez vahid Azərbaycan idealına nail olacağıq. Bu, tez bir vaxtda həll olunmayacaq. Qətiyyətlə hər cavabı verib, oxucunu aldatmayaq. Mərhələlər olacaq. Uzun müddətli mərhələ, təşkilati mərhələ. Mollaçılıqdan, qərbçilikdən, irançılıqdan, farsçılıqdan qurtulmaq belə olsa qələbə mütləqdir. Lakin tez tələsik olsa, mərhələ qaydası pozulsa, məğlubiyyət labüddir. Tələsik qələbəyə inanmıram. Bu yoldur. Nəticəyə görə yol olmur. Yolun başlanğıcı var. Qəti əminəm ki, Güney Azərbaycanda Milli oyanış yolu başlayacaq. Jurnalist Ataya sual verir. 20-ci əsrdə 3 dəfə milli azadlıq dövrünü yaşayan Güney Azərbaycanda nədənsə müstəqillik tarixi proses kimi baş tutmayıb indiyə dək. Halbuki, Quzey üçün əsrin axırında müstəqillik ideyası gerçəkləşdi. Necə bilirsiniz? Hazır ki, hərəkatın nəticəsi özünü doğruldacaqmı? Bizdə olan milli oyanış hər tərəfli açıqlanmayıb. Bu, sabahın işidir. Əsl milli oyanış Güney Azərbaycanda olub. Onda da düşünülmüş siyasi xətt olmayıb. Ona görə də məğlub olub. Ümum İran hərəkatı başlanıb mollalara qarşı. O zaman Səttarxan məğlub oldusa, İndi 10 dəfə artıq məğlub olacağıq. Ümum milli oyanışdan istifadə edib, milli hərəkatın ruhani mərhələsinə başlamaq lazımdır. Sonra onun digər iki mərhələsinə keçməliyik. Ağıllı hünər, hünərli ağıl üstə. Hünərdən ayrılan ağılın sonu məğlubiyyətdir.
İdrakdan ayrılan hünərin sonu məğlubiyyətdir. Bu problemin həllinə qəti şəkildə inanıram. Müsahibəni aldı jurnalist Yusif Dirili. İki sahil qəzeti üçün 17 avqust 1996-cı il. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.